Amma qaldı ki, o Yaşar qardaş. Yaşar qardaş əlhamdülillah kimsə, məsələn, neçə il tərcümə edibsə, Yaşar qardaş elə bir dənə radio çıxışı elə bütün Azərbaycana böyük fayda verib o tərcümələrdən. Sadəcə düz deyə mən şey eləmək istəmirəm burada. Amma elə bilməyin ki, Yaşar qardaş heç nə eləməyib və s. Əksinə çoxsundan o əgər kimsə 15 il məşğul olub, Yaşar qardaş bir aya onu həll eləyib o məsələni. O dəvəti, o nəticəni. Ona görə hələ yanaşmayın məsələyə. Baxın məsələyə, yəni məsələyə, minhəcə, əqidəyə. Ola bilər ki, səhv olsun. Amma bizim saat söhbətimiz minhəc əqidədəndir. Yəni, siz minhəc əqidəni göz yumub, başqa şeylərdən danışmaq səhv ondadır.